Rumıniya və Azərbaycan uzun illər ərzində əlaqələrini strateji tərəfdaşlıq əsasında inkişaf etdirirlər. Bunu Prezident İlham Əliyev Rumıniya Prezidenti Klaus Yohannis'lə birgə mətbuata bəyanatında deyib. Ticarət dövriyyəsi iki dəfətdən çox artsa da, hələ ki istədiyimizə uyğun deyil. Çünki ticarət dövriyyəmizin böyük hissəsini Azərbaycandan Rumıniyaya ixrac edilən xam neft təşkil edir. Biz ticarət dövriyyəmizin şahələndirilməsi üçün əlavə addımlar atacağıq və ümid edirəm ki, hökumətlər arası komissiyanın fəaliyyəti məhz bu məqsədi güdəcək. Keçən il Bakıda, bu il isə Buxarestdə komissiya görüşü və görüşəcək və beləliklə ticarət-iqtisadi sahədə də yaxşı nəticələr ola bilər. Energetika əlbəttə ki, təkcə Rumıniya-Azərbaycan əlaqələrinin yox, bütövlükdə dünya gündəliyinin mərkəzində olan məsələdir. Uzun illər ərzində Azərbaycanın neft şirkəti SOKAR Rumıniyada fəaliyyət göstərir. 70-dən çox yanacaq doldurma stansiyası var, bir neçə yanacaq deposu var. Yəni, SOKAR-ın Rumıniyada artıq fəaliyyətinin çox gözəl tarixçəsi vardır. İndi isə bizim əməkdaşlığımız yeni mərhələyə çıxır və Buxarestdə olarkən təbii qazın Rumıniyaya çatdırılmasına dair saziş imzalanmışdır. Və beləliklə, Azərbaycan qazı Avropa məkanında yeni ünvana çatacaq. Və bununla paralel olaraq Rumıniyanın imkanlarından istifadə edərək digər Avropa ölkələrinə Azərbaycan qazı nəql ediləcəkdir. İlham Əliyev qeyd edib ki, yaşıl enerji sahəsində də çox önəmli addımlar atılıb. Bu çox strateji bir layihədir, böyük sərmayə tələb edən layihədir. Bir neçə ölkəni, iki dənizi birləşdirən bir layihədir və əlbəttə ki, ümid edirik ki, sabahki birinci rəhbər komitənin toplantısı gələcək birgə fəaliyyət üçün bir yol xəritəsini də təklif edəcək. Bir sözlə, biz çox önəmli strateji tərəfdaşlıq platformuna əsaslanaraq bugün müasirliyə doğru, inkişafa doğru, enerji təhlükəsizliyinə doğru çox önəmli addım atmış olduq. Və eyni zamanda digər sahələrdə prioritet təşkil edə bilər. O cümlədən nəqliyyat sahəsi, Bakı və Konstansa limanları arasındakı əməkdaşlığın dərinləşdirilməsi üçün çox yaxşı imkanlar var və əminəm ki, həm qaz, həm yaşıl enerji dəhlizləri o cümlədən nəqliyyat sahəsində də gözəl nəticələrə gətirib çıxaracaqdır.